öz qohumu ilə ailə həyatı quran azərbaycanlı məşhurlar. Seviv seçdiyi insanlarla ailə quran tanımışlardan əlavə öz qohumu ilə həyatını birləşdirən məşhurlarımızın da sayı az deyil. Aparıcı Zaur Nəbəoğlu o öz xalası qızı Səbinə xanımla həyatını birləşdirib. ATV-nin tanınmış aparıcısı Murad Əzimzadə də öz dayısı qızı Müşkən adlı xanımla ailə həyatı qurdu. Qeyd edək ki, bu Muradın ikinci evliliyidir. Müğənni Xəyyam Nissanov da öz qohumu ilə evləndiyini bildirir. İfati Nərmin adlı xanımla ailə qurub. Vasif Məhərrəmli də öz qohumu ilə ailə həyatı qurub. O 2012-ci ildə ikinci dəfə Nuşa b adlı xanımla ailə qurub. Qeyd edək ki, müğənninin ilk nigahından bir qızı, ikinci nigahından isə bir oğlu var. Əməkdar artist Abbas Bağirov da öz qohumu ilə münasibətini rəsmiləşdirib. Bu Abbasın ikinci nigahıdır. Onun birinci evliliyindən bir qız övladı var. Müğənni Kərim Abbasov da öz yaxın qohumu ilə ailə qurub. Müğənni Elnur Məmmədov da öz qohumu ilə evlənən məşhurlardandır. Gənc sənətçi Pərvin adlı xalası qızı ilə ailə həyatı qurub. Sevilən ifaçı Ramal İsrafilov da Sevda adlı xalası qızı ilə ailə qurub.